kanalımıza müraciət edən Goranboy rayon Tapqaraqoyunlu kənd sakinləri bildirirlər ki, 2-ci Qarabağ müharibəsi səbəbiylə evlərinə zərər dəyib. Bəzilərinin evləri qeydiyyata alınıb, bəzilərinin isə yox. Amma hər iki halda vətəndaşların nə evlərinə dəyən zərər ödənilib, nə də təmir bərpa işləri aparılıb. Təfərrüatlar video reportajda. Biz də istəyirik ki, bizim evimizə də gəlib bərpa eləyərlər. Bizim evdə də çox var. Yox, əgər əgər evə də baxsalar, bizim evdə də çox var. Çox xahiş edirəm. Gəlsinlər. Bizim evə də baxsınlar. Gəldi, baxdı, heç nə də yazmadı, heç nə də vermədi. Gəldi, baxdı, baxmadı. Dəfələrlə gəldilər, baxdı. Amma nə heç nə vermədilər. Evdə problem nədir? Yaralıb. Sinariyyət düşüb, paralanıb. İkinci Qarabağ müharibəsindən sonra. Gəldi, baxdı, heç nə yazı verir. Fatıxalı, sənin evində problem nədir? Mən elə bir nədə top düşüb elə. Dağıldı, özüm də həmin günü öydüyü yalardı. Sirkələnmədən para-para, cırıq-cırıq. Amma gəlib baxış keçmədilər. Yox, yox, gəlib. Biz evdə olmamışıq. Gəlirlər, qayrıqlar. Belədir, öyüm bu gündədir. Bircə adam mənim öyümə bircə baxış keçmədi. Ay, qavanı dölüm, nə bilim. Allahsız, bəndəsiz rəhbərlərimiz var. Rəhbər yoxdur bu kənddə, yoxdur. Tamamilə otağınla biri nərf ökülmüşdü. Evi yığışandan sonra qardaşım şurupladı təzəldənlə. Hamısı sökülmüşdü yerə. Xahiş edirəm, bir yardım göstərilsin. Mən müəlliməyim, sadə müəlliməyim, 16 saat dərsə baxır. Mən nə, oğlum işləm, 24 yaşında da oğlum var. Oğlumla narahatdır belə. Bura bizim şiferlərdir, yəni deşik-deşikdir güllədən. Mən imkanım olmadığı üçün bu deşiklərə kley, gördüyünüz kimi kley vurmuşam, amma bu kley nə qədər dayanır, yaxışa bilmirəm. Yəni ki, bu çəkə bildiyim yerdir, çəkə bilmədiyim yerlərdə həmin bu vəziyyətdədir. Görürsünüz özünüz, hamısı kleydir. Yəni, çox xahiş edirik, bizim heç gəlib baxışda olmuyub, heç bir şey eləməyiblər, amma televizorda danışanda elə demədilər. Dedilər ki, hər bir zərər qarşılanacaq. Hamısı yalandır, hamısı sözdə olan bir şeylərdir. Ey, nə bilim, erməni hər yerimizi paramparça eləyib, nə bilim, baxan da gəlib baxmadı, baxmadı. Kredit götürmüşəm indi, bax, öyüm eşiyim paramparça. Xəstə adamım, kredit götürmüşəm, bax, öyümün belini kreditlə qayıtdım. Bircə nəfər bizə baxmadı bizim oraya. Baxış keçirməli bircə nəfər. Hamısı rəhbərimizdir, rəhbər yoxdur bizim bu kətdə.